Mən bu şeirimi dünyadan köçən rəhmətli Zülfüqar kişiyə həsr eləmişəm. Qardaşım Əkrəm, əmmoğlu Sübhan, vətənə gedəndə xatırlan məni. Dağların döşündən çaşır yığanda, hər bulaq başında xatırlan məni. Qürbətdə məzarım baxır qibləyə, güman yox dünyaya bir də gəlməyə. Yolunuz düşəndə qara günəyə, onun torpağında xatırlan məni. Keçən günlərimiz qaldı vətəndə, məndən salam deyin siz doğma kəndə. Kababı köz üstə çəkib düzəndə, siz yeyib içəndə xatırlan məni. İstədim çağıram, səsim gəlmədi, harayım çatmadı, ünüm yetmədi. Qohuma qardaşa əlim çatmadı, doğmalar yanında xatırlan məni. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Amin.